Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizləyik. Avqust ayının ikinci yarısında istər-istəməz hər kəsi avqust ayının 22-sində Azərbaycanda, Quzey Azərbaycanda Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyi anma düşüncəsinə qapılır hər kəs. Çünki məhz avqust ayının 22-sində, 2000-ci ilin avqust ayının 22-sində 16 il öncə Əbülfəz Elçibək Azərbaycanın bütövlük düşüncəsinin memarı, eyni zamanda Azərbaycanın müstəqilliyə qovuşmasında müstəsna əməyi olan və təbii ki, ikinci prezidentimiz Əbülfəz Elçibək əbədiyyətə qovuşdu. Ona görə avqust ayını hər zaman Əbülfəz Elçibəyin xatirəsi ilə olan tədbirlərlə yadda qalır və Əbülfəz Elçibək haqqında müxtəlif proqramlar, yazılar, tədbirlər olur, məzarı ziyarət olunur. Biz də soydaş olaraq elə Əbülfəz Elçibəyin əbədiyyətə qovuşduğu gün ərəfəsində onun bütövlük məfkurəsi haqqında danışmaq istədik və Əbülfəz Elçibəyin sadiq silahdaşlarından biri olan filoloq alimimiz Rəsulzadə Elçibəy Məktəbinin yadigarlarından hörmətli Aydın Mədətoğlunu bugünkü verilişimizə dəvət etdik. Aydın müəllim, xoş gəldiniz. Sağ olun, xoşunuzə gəlir. Teşekkür ederim. Çox sağ olun. Aydın müəllim, Əbülfəz Elçibəy haqqında çox yazılıb, özü də yazıb, ətrafındakılar da yazıb, sevənlər də yazıb, hətta tənqidi düşüncələri olanlar da yazıb. Amma Əbülfəz Elçibəyin bütövlük məfkurəsi ilə bağlı nə qədər yazılsa da bu məsələ ətrafında müxtəlif yanaşmalar var, fikirlər var. Bugünkü verilişimizdə də məhz 22 avqust ərəfəsində, 22 avqust həm də Savalanı ziyarət günüdür. Çünki Əbülfəz Elçibəy deyərdi ki, bir gün gələcək bütün yollar Dağlar Piri, Dağlar Sultanı Savalana gedəcək. Allah vətən yolunda heç nəyini əsirgəməyən insanlara o yolu, o dağı qismət eləsin. Xoşbəxtlikdə mən o dağı ziyarət eləmişəm və mən bilirəm ki, o dağa yüksələrkən, o dağın zirvəsinə yüksələrkən insan hansı mənəvi duyğuları yaşayır və ondan sonra başa düşürsən ki, Əbülfəz bəyin Savalan haqqında, Savalan düşüncəsi öz həqiqi anlamını tapır. Elə 22 avqusta Savalanı ziyarət günüdür, bir başqa adı da. Yəni, Əbülfəz Elçibəyin anma günü, Savalanı ziyarət günü. Biz də Əbülfəz Elçibəyin bütövlük məfkurəsi haqqında danışmaq istəyirik. Savalan yolculuğu haqqında danışmaq istəyirik bugünkü verilişimizdə. Əbülfəz Elçibək və bütövlük məfkurəsi. Elə bundan başlayaq. Haradan meydana gəldi bu? Əbülfəz Elçibəyin prezidentlik dönəmindən sonra bəzən bu barədə fikirlər var ki, bu bütöv Azərbaycan Birliyinin yaradılması və başqa proseslər var. Bu, Əbülfəz Elçibəyin qayıdışından, Bakıya qayıdışından sonra başladı. Mən istəyərdim ki, biraz dərinə gedək. Ola bilməz ki, Əbülfəz Elçibək, Azərbaycan Milli Azadlıq Hərəkatının lideri, zamanında bir bütövlük düşüncəsi ilə yaşamasın. Bunun bir kökləri haqqında Əbülfəz Elçibəyin bir həyat yoluna ekskurs edərək sizdən eşitmək istəyərdik. Çox sağ olun, təşəkkürümü bildirirəm. Təbii ki, biz bugün böyük bir şəxsiyyətin anma gününə veriliş aparırıq. Ona görə də mən bir şeyi xüsusi qeyd eləmək istəyirəm ki, Elçibəydə bu anlayış xüsusilə güney anlayışı lap belə məşrəb vaxtından, orta məşrəb vaxtından törüyüb. Çünki o qəribə şeydir ki, Orduvarla o dağ, o tərəf sərhəd yeridir. İlkin olaraq bəydə həmişə xatirələrində də müəyyən xatirələri var, onlarla bağlı deyib, adətən sual verib yaşlılara ki, bu nədir, deyiblər ki, buna o tərəfdə də bizimkilər yaşayır. Çünki o vaxt ki, o proseslər baş verəndə çox adamlar o tərəfdən bu tərəfə, bu tərəfdən o tərəfə gediş-gəliş olurdu. Yəni, yaşlılarda bu əhval-ruhiyyə var idi. Doğru. Amma dəmir çəpərlər ki, çəkilmişdi, artıq gənc məktəblərdə öyrədilmirdi falan, amma evlərdə bu söhbətlər həmişə gedirdi. Və də Güney Azərbaycan anlayışı orta məktəbdən yaranıb. Ondan əlavə, bilirsiniz ki, bəy Bakıya gəlib, demək, Ali məktəbə daxil olandan sonra həmişə gedəndə Ordubaddan qatar yolu birbaşa orayla keçir. Doğrudur. O dəmir çəpərlər həmişə elə bil ki, gözə batırdı.
Hər şeyə də imkan vermirdilər ki, Rus əskərləri imkan vermirdilər ki, pəncərədən o tərəfə baxasın. Yəni, dediyim odur ki, Elçibəydə Güney Azərbaycan məsələsi lap belə məktəb vaxtından və gəncliyində də artıq o geniş ünsət aldı, həm də universitet tələbəsi. Təbii ki, nəzəri biliklər də gəldi üstünə. Əlbəttə, təbii olaraq nəzəri biliklər də gəldi üstünə. Bəyin xatirələrindən birində o vaxt hələ Ordubadda oxuyarkən xatirələrində bir şey var ki, müəllimə sual verdim, deyir müəlliməm, müəllimim deyir sonradan tənəffüsdə dedi ki, bala bir də belə şeylərdən söhbət eləmə. Belə şeylər olub. Yəni, bəydə artıq Güney Azərbaycan və bütövlük anlayışı təbii ki, o yüksək səviyyədə yox, ilkin mərhələdə bu cürə yaranıb. Ona görə də bəy artıq elə belə fikirlərini ümumiləşdirəndə o yetkin vaxtında bütöv Azərbaycan mənim məfkurəmdir, bütöv Azərbaycan mənim yolumdur. Doğru. Təbii olaraq demək, bu məsələlərlə bağlı onda konkret məsələ peyda olub. Yəni, Elçi bəy artıq bütöv Azərbaycan haqqında rəsmi və elmi şəkildə düşünməyə başlayıb, siyasi şəkildə düşünməyə başlayıb. Ona görə də demək, bu bütün istər şifahi nitqlərində, istərsə də yazılı əsərlərində bütövlüklə bağlı demək olar ki, bizə lazım olan və gələcək Azərbaycan türklərinə lazım olan bütün məsələləri bu və ya digər dərəcədə yol qoyub və yolu göstərir. Aydın müəllim, prezidentliyə gəlişinin ilk günündə keçirdiyi mətbuat konfransında elə hədəfə aldığı, hədəfə götürdüyü ölkələrdən biri də məhz İran İslam Respublikası olub. Bu məsələ ilə bağlı fərqli fikirlər oldu. Bəzilər dedi ki, bir prezident həddində deyiləsi sözlər deyildi. Bəzilər dedi ki, bu biraz qeyri-siyasi yanaşma idi. Amma Əbülfəz Elçibəyi yaxından tanıyanlar, onun yoluna bələd olanların fikri isə qətidir bu məsələdə ki, bu bütöv Azərbaycana gedən yoldur, bu yolda sapmaq yox, bu yolda sona qədər getmək var. Bu da həmin o bütövlük yolunun bir tərkib hissəsi idi ki, Əbülfəz Elçibəy açıq-aşkar olaraq, yəni siyasətdə bir konyunktur yanaşmaları var, bir dəyərlər var, bir ideallar var. Əbülfəz Elçibəy siyasətə idealları və dəyərləri hər zaman öndə saxlayan bir siyasətçi olub, bu zamanla tarix göstərdi. Mən bu barədə sizin fikrinizi bilmək istəyərdim. Təbiidir, burada mən bu məsələ ilə bağlı polemik açmaq istəmirəm, amma bəyin özü bu məsələlərlə bağlı fikirlərini bildirib, səbəblərini bildirib, niyə, nə üçün, nədən ötürü. Bilirsiniz, ideya insanları elədir ki, onlar geniş düşünməyi bacarırlar. Əgər bir millət ki, qanadı qırıq bir millət təbii olaraq yüksələ bilməz. Qeyri mümkündür qanadı qırıq bir millətin. Quş necə bir qanadı sınanda uça bilmirsə, millət də vahid olmayanda onun gələcəyi o qədər də parlaq olmur. Ona görə də bununla bağlı məsələləri çox şərh eləyib, yazılarında da şərh eləyib və niyələrini də açıqlayıb. Mən sadəcə olaraq istəyərdim ki, bəyin özünün konkret olaraq bütövlük haqqında ki... Niyə məhz bütöv Azərbaycan? Bax, bu suala Əbülfəz Elçi bəyin cavabını eşitmək istəyərdim. Yəni, sizin yəqin ki, bu barədə özünüzün də yazılarınız var, Əbülfəz Elçi bəydən eşitdikləriniz var. Təbii. Buna biz istəyərdik ki, əziz izləyicilərimizə, niyə məhz bütöv Azərbaycan? Əbülfəz Elçi bəy bütöv Azərbaycan deyəndə bu məfkurəsi nədən ibarətdir? Bunun bir açılımını verək əziz izləyicilərimizə. Təbii olaraq, dediyim kimi, millət əgər bir yerdə deyilsə, əgər onun konkret olaraq bilirsiniz ki, uzun müddət bu regionda söz sahibi olan dövlətlər qurub Azərbaycan türkləri. Sadəcə olaraq dövlətçilik əlindən gedəndən sonra ki, millət parçalandı, imperiyalar artıq Azərbaycanı ikiyə böldü. Təbii olaraq bu mütləq şəkildə istər-istəməz deyir, dahilər zamanın təpişləri altından doğur. İlçi bəy zamanın təpişləri altından doğmuş bir liderdir. Yəni, sadə, adi adam deyil. Sadədən təbii olaraq bu adam uzaqlaşdıqca böyüklüyü daha dərindən görünəcək. Çünki hər şey məntiqə bağlıdır. Məntiq yoxdursa, həyatda heç nə yoxdur. Əgər sənin bir ideyan yoxdursa, gələcəkdə nə olsun, qarışqa da yaşayır, sən də yaşayırsan. O, çox özür istəyirəm, bir türk şairi var, deyir, düşünmə, arzu et sadə. Bax, böcəklər də böylə yapıyor. Yəni, sadə düşünmə ilə milləti bir yerə yığmaq olmaz. Gərək geniş üfüq açasan ki, millət bir yerə yığırsın və öz gələcəyini, öz müqəddəratını özü həll eləsin. Mən istəyərdim ki, ümumiyyətlə Elçi bəyin birbaşa özünün dediyi fikirləri
dinləyicilərimizin nəzərinin diqqətinə çatdıram. Elçi bəy yazır, bütöv Azərbaycan ideyadır, məfkurədir, mənim vətənim bütöv Azərbaycandır. 200 il parçalanmış bir xalqı birləşdirmək böyük şərəf və tarixi zərurətdir. Azərbaycanın bütövlük ruhu parçalanmazdır. Biz haqlarımız uğrunda mübarizə aparırıq. Azərbaycanın bütövləşməsi həyatımın mənasıdır. Mənim çalışdığım bütöv, müstəqil və demokratik Azərbaycan dövləti qurmaqdır. Azərbaycanın yüz illərlə parçalanmış, bölünmüş, dağıdılmış cisminin bütünlüyü müqəddəs arzumdur. Təbii olaraq bu ruhda olan insan mütləq şəkildə... Aydın müəllim, bunlar bayaq da qeyd elədiniz, mən bir daha təkrar eləmək istəyirəm. Bu sözlərin deyildiyi tarixlər fərq etmir. Yəni, gənclik dönəmindən, yəni 2000-ci il avqustun 22-sinə qədər bu ideyalarla davam edib Əbülfəz Elçi bəy. Fərqi yoxdur. İstər elmi işçi kimi fəaliyyət göstərəndə, istər xaricdə, Misirdə fəaliyyət göstərəndə, istərsə də prezident kimi, istərsə də xalq cəbhəsinin sədri kimi. Ona görə tarixin soruşmuram ki, bütün həyatı boyu bu ideyalara bağlı olub. Təbii, təbii. Məsələ burasındadır ki, lap gənclik dövründən, universitetdə oxuduğu dövründən bu məsələlərlə bağlı çox ciddi məşğul olub. Çox ciddi məşğul olub. Belə o yaratdığı qruplarda da birinci növbədə bütöv Azərbaycan ruhunu aşılayıb. Doğru. İstərsə də dərs dediyi auditoriyalarda. Auditoriyalarda da tələbələrinin də əksəriyyəti yaşayırlar. Hansından soruşsan, deyər ki, bizə bütöv Azərbaycan ruhunu Elçi bəy verir. Çox üzr istəyirəm. Elçi bəy yenə davam edib deyir ki, mənim fikirlərimin mayasını Azərbaycanın tam, müstəqil olması, Qarabağın erməni işğalından azad olunması, qaçqınların öz yerlərinə qayıtması və bütöv Azərbaycan ideyasının yaşaması və gerçəkləşməsi təşkil edir. Millət idealist düşüncədə böyük bir ruhdur, ruhun törədicisidir. Deməli, o parçalana bilməz. Millətimiz yalnız ərazi baxımından parçalanıb. Ruhu baxımından Azərbaycan həmişə bütöv olub. Bunu geniş şəkildə şərh eləyir, böyük klassiklərimizdən misallar gətirir, hansı klassiklərimiz bütöv Azərbaycandan, həm də sonlu olaraq Şəhriyarın məşhur Azərbaycan şeiri ilə, Şəhriyarın ruhu ilə məsələləri tamamlayır. Elçi bəy yenə davam eləyərək qeyd edir ki, insan daşıdığı ruhun içərisindədir və onunla yaşayır. Bax, Elçi bəyin içində daşıdığı ruh bütöv Azərbaycan ruhudur. Bizim vətənimiz ordu ilə, zorla bölünüb və bu bölünmənin millətimizin ruhuna heç bir təsiri yoxdur. Sadəcə vətənimizin üzərindəki süni maniyələri dəf etmək, xarici orduları vətənimizdən çıxarmaq və yeni xəritə çəkmək lazımdır, dedi və elədi, xarici ordunu Azərbaycandan çıxardı. Amma hələlik başqa bir ərazimizdə də xarici ordular çoxdur. Doğru, doğru. Mənim anlayışımda bütövlük bu cür düşünülür. Tarixin bir ədalət qanunu da vardır və bu qanun gec-tez öz yerini tapır. Biz məhz tarixi ədalətin bərpası uğrunda mübarizə aparırıq. Yəni, Azərbaycanın bütövləşməsi uğrunda mübarizə aparırıq. Çalışırıq ki, fəal mübarizə aparmaqla Azərbaycan xalqı özünün bütövlüyünü əldə etsin. Elçi bəy yenə davam eləyək, qeyd edir ki, xalqımızın gələcəkdə milli birliyə nail olacağına tam əminəm. Çünki bu his bu adamda tamamilə o qədər yoğrulub ki, gələcək xalqımıza da deyir ki, artıq mən buna əminəm ki, mütləq olacaq. Burada bir haşiyə çıxaq. Yəni, Əbülfəz Elçi bəy bu ideyaya sona qədər bağlı olub. Təbii ki, bu ideyaya bağlı olan indi fərdlər də var, qruplar da var, təşkilatlar da var, hərəkatlar da var. 2016-cı il, Əbülfəz Elçi bəy bizdən artıq 16 ildir bir zaman kəsiyi ayırır. Bu 16 ildə bütöv Azərbaycan uğrunda mübarizə, dava nə dərəcədə inkişaf edib? Mən elə gəlir ki, Əbülfəz Elçi bəy sağ olsaydı, dava fərqli yerdə ola bilərdi. Siz mənlə razılaşırsınız mı? Heç şübhəsiz, heç şübhəsiz. Niyə bilirsiniz? Bir odur bir şeyi, lap belə gözəl ifadəni, mən deyim, bir də odur ki, xarizmatik lider desin. Bunlar fərqli şeylərdir. Eyni şeyi iki adam desə, onun xarizmatik liderin təsiri daha güclü olar. Doğru. Çünki o məsələ artıq xalq, yəni aşağı
deyəndə, yəni gənclik onu dinləyir. Amma məsələn mən desəm tutaq ki, məni yarımçıq dinləyə bilərlər. Amma Elçibəyi deyəndə onu qavrayırdılar və götürürdülər, həzm eləyirdilər, inanırdılar. Bəli. Ona görə də Elçibəy xarizmatik lider olduğuna görə bəy, onun hər bir sözü qəbul olunurdu. Ona görə də təbii olaraq Elçibəydən sonrakı bütöv Azərbaycan nə gündədindir gördük. Təbii ki, belə olmayacaqdı. Heç şübhəsiz ki, çünki o, yəqin ki, siz şahidi olmuşsunuz o dövrün, o bütöv Azərbaycan birliyini yaradanda, ora nə qədər insanlar axışırdı. Sonradan, bəydən sonra ora suyu sorulmuş dəyirmanə. Təbii ki, birlikimizin sonunda bu müəyyən o patoloji tərəflərinə toxunacaq. Siz indi bəyin hər halda bu məsələnin nəzəri tərəfləri və ideoloji tərəfləri haqqında kifayət qədər yazılı mənbələr var. Bəli. Siz də onlara istinadən deyirsiniz. Siz davam eləyin. Əlbəttə. Bəy qeyd eləyir ki, tutduğumuz yol böyük öndər Məmməd Əmin Rəsulzadənin, Səttər xanın, Şeyx Məhəmməd Xiyabaninin, Seyid Cəfər Pişəvərinin yoludur. Bütöv, müstəqil və demokratik Azərbaycana aparan bu yolu şərəf və ləyaqətlə davam etdirəcəyik. Xalqımızın apardığı bu mübarizə gec-tez öz bəhrəsini verəcək. Güneyli, quzeyli Azərbaycan birləşəcək və bütöv Azərbaycan dövləti yaranacaqdır. Bəy içində artıq bunları yaşayırdı deyin, bu cürə artıq ki, məsələləri kəskin qoyurdu. Bu yolda xalqımıza dözüm, iradə və qətiyyət arzulayıram. Yolumuz açıq, Tanrı yardımçımız olsun. Ulu Tanrı millətimizə yar olsun. Deyən Elçibəy bu yolda real addımlar da atmışdı. Bu məqsədlə müəzzəm bir təşkilat, Bütöv Azərbaycan Birliyi adlı ictimai siyasi bir təşkilat yaratmış, bu təşkilatın geniş həzmli mərəmnaməsini ərsəyə gətirmiş və ömrünün sonuna dək bu təşkilata rəhbərlik etmişdir. Azərbaycanın quzeyində olan hərəkatı milli azadlıq hərəkatı deyil, çox ciddi məsələdir, bəziləri bunu qəbul eləmir, amma bu Elçibəyin əsaslandırdığı fikirlərdir. Milli azadlıq hərəkatı deyil, xalq hərəkatı adlandıran Elçibəy fikrini əsaslandıraraq göstərir ki, çünki bu hərəkatda 50 milyonluq Azərbaycan türkü deyil, quzeydəki 6 milyonluq bir xalq iştirak edirdi. Burada bir haşiyə çıxaq, aydın mədim. Tutaq ki, millət deyəndə biz türk milləti nəzərdə tuturuq. Burada söhbət əgər Azərbaycan türklərindən gedirsə, bu yenə də milli azadlıq hərəkatını əhatə eləyə bilməz. Yalnız Azərbaycan coğrafiyasından söhbət gedirsə, o zaman təbii ki, Əbülfəz Elçibəy haqlıdır ki, bu quzeydədirsə, bu tək milli azadlıq deyil, bu xalq hərəkatıdır. Əlbəttə. O, əgər güneyi və quzeyi əhatə eləyərsə, onda milli azadlıq hərəkatı olar. Ya, o zaman o daha total olur, əlbəttə, daha ərtərəfli olur. Sadəcə olaraq, yenə də milli faktorunda burada qüsur yaranır. Çünki millət deyəndə biz bütün türk dünyası nəzərdə tuturuq. Biraz da qlobal baxanda. Ona görə də Azərbaycan türkü deyirik. Azərbaycan türkündən söhbət edirik. Ona görə Azərbaycan türkü deyirik. O da ciddi məsələ odur. Azərbaycan türkü. Azərbaycan özünü milli azadlıq hərəkatına hazırlamalıdır. Bu günün zamanın tələbidir. Çox ciddi ifadələrdir bunlar. Bu günün zamanın tələbidir. Bu Azərbaycan türkünün 21-ci əsr imtihanıdır. Çox ciddi məsələlərdir. Bu imtihandan şərəflə çıxmasaq, tarixdəki mövcudluğumuz sual altında qalacaq. Böyük imtihandır, bundan çıxmasaq sual altında qalacaq. Milli birliyimizi təmin edə bilməsək, özgələrə yem olacaq. Çox ciddi məsələdir. Aydın müəllim, bax bu yöndə görülən işlər indi necə dəyərləndirilə bilər? Milli birliyimizin təmin olunması yönündə. Bəy bunun üçün xüsusi yollar göstərib. Təbii olaraq, çünki ayrı-ayrı təşkilatlar var, bu və ya digər dərəcədə hər bir təşkilat, mən elə təşkilatları biraz kuxnaya bənzədirəm ki, hərə orada öz qılafına çəkilib, güya böyük Azərbaycan məsələsini həll eləyir. Ona görə də bəy xüsusi olaraq qeyd elədi ki, hərəkat gedir, hərəkat, yazılarında da var, onları deyəcəm, deyir hərəkat bizləri qabaqlaya bilər. Ona görə də biz təzili təşkilatlanmalıyıq. Təşkilatlana bilməsək, gələcəkdə bizim hərəkatı hələ yetişməmiş, bişməmiş təşkilatlar idarə edər ki, onun da sonu yaxşı nəticələnməz. Çox ciddi məsələlərə toxunur bəy. Ona görə də Elçibəy istər şifahi nitqlərində, istərsə də yazılarında dönə-dönə vurğulayırdı ki, bütün Azərbaycan dövlətinin qurula bilməsi üçün 50 milyonluq Azərbaycan türkünün özünü bütöv bir millət olaraq duyması, çox ciddi məsələlərdir bunlar.
vahid bir millət olma şüuruna yiyələnməsi və bütün məsələlərimizə yalnız bu baxımdan yanaşmalı təşkil edir. Yəni, o millət artıq özünü millət kimi dərk eləməlidir ki, ona görə də o tezisin, doktrinasını irəli sürdürür. Dildə, fikirdə birlik və o gəlir əməldə birliyə çevirir. Əlbəttə, əlbəttə. Onu İsmail Qasparalıda da var. Qasparalını xüsusi qeyd eləyir, xüsusi qeyd eləyir. Ona görə də o məsələlərlə bağlı fikirlər var, onları deyəcəm. Neçə dövlət daxilində yaşamamızdan asılı olmayaraq, çünki bugün Azərbaycan şəhriyarın dediyi kimi hər yerə səfərlənir. Əsas şimal və cənubda qüzey və güney istəyir. Amma bütün dünyada olanlar da, çünki indi... Aşağı-yuxarı 50 milyona yaxın Azərbaycan türkü dünyada yaşayır. Dünyanın müxtəlif yerlərinə səfərlənir. Ona görə deyir, neçə dövlət daxilində yaşamamızdan asılı olmayaraq, dünya üzrə vahid bir Azərbaycan türk milləti anlayışı şüurlarımıza hakim kəsilməlidir. Yəni, Avropanın hansı ölkəsində, Amerikada yaşayan Azərbaycan türkü də bu ruhda fikrinin, əqlinin, təfəkkürünü, hətta parası varsa parasını məhz Azərbaycanın bütövlüyü uğrunda mübarizəyə həsr eləməlidir. Ciddi məsələlərdir. Bugün artıq bütöv Azərbaycan hərəkatı başlayıb. Və bu ideyanın daşıyıcıları artıq 10 milyonlardadır. Həqiqətən də çoxdur. Deməli, artıq fikir birliyi yaranıb. Dildə birlik uğrunda da ciddi iş gedir. Həqiqətən də gedir. İndi əvvəlki, laf belə Təbriz radiosuna qulaq asanda, əvvəlki ilə indidikən müəyyən qədər fərq hiss olunur. Çünki artıq bu Quzey Azərbaycanın ədəbi dili ki formalaşıb, o istər-istəməz Güney Azərbaycana da təsir edir. Düzdür, farslar onun qarşısını alırlar. Çalışırlar şurada. Təbii ki, orada yerli televiziyalar var. Ərdəbildə, Təbrizdə ya Eşraq televiziyası var Zəncanda. Onlara mərkəzindən təlimat gəlir ki, verilişlərin 70%-i Fars mərkəzdə olsun. Özəlliklə Zəncanda, Ərdəbildə, Urmiyədə, Kürd verilişlərdə var. Bu artıq dövlətin özünün konsepsiyasıdır. Yəni, Azərbaycan türklərinin düşüncəsini, yəni türklüyüdən uzaqlaşdırmaq. Bunu da təbii ki, Fəz Elçibək həmin dönəmdə görürdü, izləyirdi. Və bu prosesə müdaxiləsi də var idi, kifayət qədər. Əlbəttə, Demək, bəy deyir ki, artıq fikir birliyi yaranıb, dildə birlik uğruna da ciddi iş gedir. Qalır işdə birlik. İşdə birlik, bəy. Yəni, dildə, fikirdə işdə birlik. Kasparalının da xüsusilə. Biraz bu işdə birlikdən danışaq, Aydın müəllim. İşdə birlik, siz bir bu yolun uzun illərdə yolçususuz. Necə görünür kənardan? Bizim dünyada bayaqlara Əbfəz Elçibəyə istinad etdiniz. 50 milyon Azərbaycan türkünün, mən də aşağı-yuxarı bu prosesin içindəyəm, əlaqəlim var onlarla. Qaniyyəcidirmi onların fəaliyyəti? Bax, gələcəkdə Güney Azərbaycanın, elə deyək, dövlətindən söhbət getmir, milli haqlarının təmin olunmasından söhbət gedirsə. Bu milli haqlarının təmin olunmasında kənardan bir bu yolun aqsaqqalı kimi necə dəyərləndirirsiniz? Kifayət qaniyyəcidirmi, kifayət edicidirmi? Bilirsiniz, bəy, deyir o Füzulinin məşhur ifadəsi var, dərdi çox, həm dərdi yox, düşmən qəvi, talih zəbun. Bəy, düşmən güclüdür hələlik bizdən. Düşmən bizdən güclü olduğuna görə, Güneydə gedən prosesləri azdan çoxdan izləyirik. Görürük ki, sadəcə olaraq bir millət öz dilini istəyir. Səndən heç nə istəmir, hələ dilini istəyir. Sən o dili vermirsənsə, demək, istər-istəməz, təsir əşi təsirə bərabərdir. Buna baxsa, öz... Özünü göstərəcək, mütləq şəkildə. Sənin Allahın mənə verdiyi dili sənin nə ixtiyarın var mənim əlimdən alırsan? Sənin bu hüququ kim verib? Buna görə də bəy, bu məsələ təbii olaraq gedən proseslər, mən Güneydə olan prosesləri də azdan çoxdan məlumatım var. Dünənə baxanda bugün proseslərimiz qabaqdadır, öndədir. Xüsusilə oradakı olan milli qüvvələrimiz. Yəni, bugünkü Azərbaycan Respublikasının müstəqillik qazanmasından sonraki dönəmə baxanda, ondan öncəki dönəmlə müqayisədə daha çox irəliyə addımlar var və özəlliklə indi internet əsri olduğuna görə, yəni bu proses də daha çox sosial şəbəkələrdə daha çox yayılır. Verilişimizin sonlarına az qaldıq. Əgər fikirlərinizi Əbülfəz Elçibəy və bütövlük məfkurəsi ilə bağlı fikirlərinizi cəmləsəz, verilişimizin sonunda bəyin ruhuna da bir hədiyəmiz olardı. Elçibə göstərir ki, xalqımız indi bu birlik uğrunda ciddi mübarizəyə başlayıb. Artıq
xalqımız yəni işdə birliyin mərhələsinin astanasındadır. Doğru. Hələ tam olmayıb ama astanasındadır. Elə ondan danışdıq az öncə bəli. Buna görə də Elçibəy göstərir ki, birləşmə uğrunda hərəkatı tənzimləmək, təşkilatlandırmaq lazımdır. Elə bir təşkilat qurmaq gərəkdir ki, bu hərəkatı idarə edə bilsin. Təşkilat mərhələlərində zəif olduğumuza, məsələlərində zəif olduğumuza, bu işlə meyilli olmadığımıza, çox ciddi məsələlərdir. Aramızda ixtilafların çox olduğuna görürük. Bəli, görürük. Görürük, bəli. Görə hərəkat bizi qabaqlayacaq. Hərəkat bizi qabaqlayacaq. Bu, qorxulu hazırlıqsızlıqdır. Hərəkat baş verəcək və idarəsi qalacaq hələ yetişməmiş təşkilatların əlində. Bütöv Azərbaycan hərəkatını bütövləşmiş Azərbaycan təşkilatı idarə etməlidir. Yəni, arzumuz, istəyimiz budur ki, bütövləşmiş bir Azərbaycan təşkilatı yaransın, hamını artıq ona əməl eləsin və hər ağızdan bir səs, bir söz çıxmasın. Və ona görə bu məsələni ciddi qoydu və bilirsiniz ki, bununla da bağlı Bütöv Azərbaycan Birliyini yaratdı və onun mərəmnaməsini geniş, o cürə heç bir tarixdə elə bir mərəmnamə yoxdur. Onunla bağlı da ciddi məsələlər var. Deyiblər ki, bu boyda mərəmnamə olar, deyir, bəli, bu mərəmnamə məhz belə olmalıdır ki, biz tarixi keçmişimizi də nəzərə alıb bilməliyik ki, çünki xüsusilə bu mərəmnamə Güney üçün hazırlanıb. Niyə? Çünki oradakı təhsilə imkan verməyiblər, tarixi saxtalaşdırıblar. Əsl milli azadlıq mübarizəsinə bir stimul verə biləcək mərəmnamədir. Bəli, bəli, bəli. Yəqin ki, ondan tanış olanlar əlbət, da bilirlər ki, çox fundamental, çünki kollektiv hazırlanmış bir şeydir. Bəli, bəli. Son sözün Elçibəyin özü xüsusi özəliyi ilə yazıb, buna görə də ciddi demək mərəmnamədir. Bəy yenə qeyd eləyir, doğrudur, təşkilatlar artıq var, ancaq onlar hələ mərkəzləşməyib. Ona görə də biz 20 dekabr 97-ci ildə Bütöv Azərbaycan Birliyini yaratdıq və mən onun sədri oldum. Azərbaycanın birləşməsi fikri Azərbaycanda əvvəldən də olub. Xüsusi bəy qeyd eləyir, burada bir məsələni xüsusi qeyd eləməkdir, bəy kitabına salıb bunu. O vaxt Seyid Cəfər Pişəvəri ilə, demək, yenə də Seyid Cəfər Bağırov. Mirzə Cəfər Bağırov. Bəli, bununla bağlı həqiqətən də razılığa gəliblər və mətni hazırlayıb, aparıblar Moskvaya siyasi büroya. Siyasi büroda Bağırov məsələni qaldırıb ki, məsələ siyasi büroda qoyulsun, Stalin deyib, siyasi büro mənəm deyib, sırıb atıb, yəni imkan verməzdilər ki, təbii. Yəni, bəy kitabına bunu da, yəni fikirlərinə bunu da salıb. Azərbaycan xalq hərəkatı hələ yarımçıqdır. Mən Səttərxan hərəkatı başda olmaqla bütün hərəkatlarımızı yarımçıq sayıram. Ona görə ki, bu hərəkatlar bütün Azərbaycanı əhatə etmirdi. Bizim hərəkatımız Milli Azadlıq Hərəkatı səviyyəsinə çatmadı. Yəni, Azərbaycan xalq hərəkatınıki deyil, Milli Azadlıq Hərəkatı səviyyəsinə çatmadı. O, xalq azadlıq mübarizəsi idi. Doğru. O, bütövlükdə Azərbaycanı idarə etsəydi, onda Milli Azadlıq Hərəkatı sayılə bilərdi. Bəy davam eləyərək göstərir ki, Azərbaycan xalq hərəkatı hələ davam edir. O, dinamik şəkildə inkişaf edib, Milli Azadlıq Hərəkatına çevriləcəkdir. Məsələ ondan sonra bitmiş hesabı olunacaq. Yəni, biz Milli Azadlıq Hərəkatımızı artıq o mütləq şəkildə qələbə ilə uğurlananda bu məsələ həll olunmuş olacaq. Bu yol çox uzun və şərəfli yoldur. Hələ xeyli davam edəcək. Elə, bugünkü buyur, proqramımızın mənə elə gəlir ki, gözəl sonluğu olar. Bu yol çox uzun və şərəfli yoldur. Ona şeiri də odur da, məşhur o, orada bir yol var uzaqda, o yol bizim var, masada yetmək, o yol bizim yolumuzdur. Gerçəkdən o yola inananlar 22 avqustu özləri üçün bir sağlanan ziyarət günü seçiblər. Tanrı hər kəsə, yəni bu yola inanan hər kəsə o yolu qismət eləsin. Amin. Sizə təşəkkür edirəm. Amin. Yəni, mən bir fikri də demək əlbəttə, istəyirəm. Buyurun, buyurun. Çünki adətən bu məsələlərdə bütün Türk milləti anlayışı da var. Bəyim bununla bağlı bir iki cümləsi var. Onları əlbəttə, da oxucularının nəzərinə, dinləyicilərinin nəzərinə çatdırmaq istəyirəm. Bəy yazır ki, Türk birliyinin ilkin yolu Azərbaycanın birliyindən keçir. Türk birliyinə yetişmək üçün öncə Azərbaycanın birliyinə nail olmaq lazımdır. Vətən Elçibəyin anlamında Böyük Türkistandır. Bu Böyük Türkistanın hər yeri onun üçün vətəndir. Bəli.
Bu baxımdan Elçi bəy şuurlu həyatını bu müqəddəs vətənin ürəyi sayılan Azərbaycanın azadlığı, birliyi, bütövlüyü uğrunda mübarizəyə sərf etdi. Ruhu şad olsun. Ruhu şad olsun. Təbii ki, bu fikirlər zamanında Ziya Göksaltda da var. Yəni, Azərbaycanın birliyi olmadan Oğuz birliyi gerçəkləşməz. Oğuz birliyi də gerçəkləşməsə, Türkistanın, yəni Turanın ana sütunu Azərbaycandır. O günün diləyi ilə bugünkü verilişimizi sona çatdırırıq. O, hər bir Azərbaycan türkünün idealıdır. Əbülfəz Elçi bəy rəhmətlə anırıq, yəni vəfatının 16-cı ilində. Xoşbəxt o kəslərdir ki, onların fiziki ayrılığı onların yolunun dayanmasına səbəb olmur. Əbülfəz Elçi bəy elə bir yolun əsasını qoydu ki, yəni bütövlük yolu hər kəs üçün, hər bir Azərbaycan türkü üçün paytaxtı Təbriz olan bir böyük Azərbaycan xülyasında olan, böyük Azərbaycan ideyasında olan, düşüncəsində olan hər kəs üçün bir müqəddəs yoldur. O müqəddəs yolun yolçularına da yenə də Savalan ziyarəti arzulayaraq bugünkü verilişimizi sona çatdırırıq. Aydın müəllim, çox sağ olun bugünkü verilişimizə gəldiyinizə görə. Sağ olun, uğurlar diləyirəm. Dinləyiciləri də yəqin ki, çox yormadıq. Amma bir məsələni xüsusi qeyd eləmək istəyirəm ki, bəyin sevdiyi bir şeir var, istəyirəm, o da bura düşsün. Əlbəttə, buyurun. Buyurun. Olar mı? Məşhur, həmişə onun o şeiri çox sevərim. Elə o verilişimiz, əziz dinləyicilərimiz, Əbülfəz Elçi bəyin həmin o sevdiyi şeiri ilə sona çatdırırıq. Buyurun Aydın müəllim. Buyurun, buyurun. Türkiyə türkcəsi ilə deyilmiş şeydir. Deyir, əvət əfəndilər, çarxın gərdişi qocaman türkliyə gülmüyor çoxdan. Ümid kəsməyəlim atılan oxdan. Vətən laləzardır, millət pürvüqar, onun göylər qədər əməlləri var. Ayrılıq öldürür milləti hər an, saatlar vurduqca yetişir zaman. Ayrılan qüvvələr birləşməlidir. Vətən bir torpağa yerləşməlidir. Ruhu şad olsun, bir daha təşəkkür edirik. 22 avqust Əbülfəz Elçi bəyin əbədiyyətə qovuşmasının 16-cı il dönümü münasibəti ilə hazırladığımız Elçi bəy və bütövlük məfkurəsi adlı verilişimiz burada sona çatır. Verilişimizin qonağı tanınmış alimimiz, filoloqumuz Aydın Mədətoğlu idi. Sağ olun, sağ ola qalın. Sağ olun.